Ben dünenlerde gelmiştim buraya. O iş açılışla bağlı, uşağımın sərhədiyle bağlı. Dünenlerde beni yola verilibdir. Ben bu işle bağlı bildirmişim. Sözümü de demişim. Ben xahiş edirəm, bu ışıqlandırsın, sənətlə bağlı bütün sənətlər hamısı yerindədir. Mən istəyirəm ki, bu aydınlaşsın, bütün el, oba bunu hamısı görsün. Bu aydınlaşdır deyəni nəyə nəzərdə tutursunuz? Uşağımın sərhətində olan problemleri mən izah edirəm. Bağırsaq, yox. Qabırğa kesilib, götürülüb qəlbə 1 santi neçə saniyəyə ürəyinə qalmış. Sağ ayaq dizdən aşağı yoxdur, sol ayaq qabırğadan yığılıb. Əzələsinin dərisi 2 dəfə üstünə yamaq qoyulub. Sinirlər işləmir, bədən qəlbə içində. Fakt subutlar var. Yəni, mən bu subutla birbaşa Türkiyə səfirinin müxbirlərinə də gedib intervyu verəcəyəm mən. Yəni, bunu bütün dövlətim də bilsin, xalqım da bilsin. Yəni, mən bunu işıqlandıracaqam. İkinci yani, Qarabağ bunu... qasidi oğlunuz. Bəli. Əlilliyi var mı? Əlilliyi var. Birinci qrup təyin olunub. Sadəcə pensiyasının lap aşağı olmağı ilə mən bağlı müraciətim. Neçinci qrupdur? Birinci qrupdur. Ne kadar pensiyalı? 302 manat. 302 manat pensiyalı. 302 manat pensiyalı. Ben bunu ilə bağlı işıqlandırmasını xahiş edirəm. Biz nə vaxtdan alınır? Təqaüdünü alır. Bir daha onu da deyəcəyəm mən. Təqaüdünü alır, 500 manat təqaüd alır. Pensiyası birinci qrup əlir. Orqanı olmayan insanın 302 manat pensiyalı. Mən bununla narazıyam. Mən şikayət edirəm. Xahiş edirəm. Möhtərəm prezidentimə qarşı təxribat yaranmasın. Mən başqa bir şey demirəm. Sadəcə olduğu qayda qanunu mən izah eləmək istəyirəm. Vəssalam, qutardı mənim izah. Mənim sənədlərim də hamısı fakt sübutlar. Dünənləri də gəlmişdim bura. Eynur bəy məni yola verdi, getdi, dedi ki, necə bilirsiniz, hələ də tədbir eləyir. Mən də onun acığına indi bu çəkilişi istəyirəm ki, işıqlandırsın və görülsün, bilinsin. Başqa Evladınızın adı soyadını deyir. Cəfərov Nəsir Vadifoğlu. 44 günü müharibədə iştirak eləyir. Bəli. Hansı bölgələrdə olub? Füzuli istiqamətində birinci labələ müharibənin başlayan günü 8 ayın əskəri olubdur. Müharibənin başlayan vaxtı mənim uşağım döyüşüb xidmət edib. Dövlət tərəfindən nə ilə təmin olunub? Evlə, maşınla, nə ilə təmin olunub? Evlə də təmin olunub, maşınla təmin olunub. Sadəcə mənim dərdim, şikayətim mənim uşağımın pensiyası həddindən artıq azdır. Yəni o onun sərhədini görmür. Orqan yoxdur. Belə əraziləri var ki, heç nə evi var, nə əlilliyi bərpa olunub, nə pensiya alır. Mən iddia qaldırırsınız ki, mən onlarla tam razıyam. Dövlətin qayğı göstərir. Onları verib sadəcə pensiyasının aşağı olmağını mən xahiş edirəm ki. O oğlunuz 500 manat bir alır, 300 manat da bir alır. 302 manat. 500 manat da əlavə prezidentə qayıdır. Şey, bir nəfər buna verilir bu pul. Bunun yani bundan niyə narazı olursunuz ki? Narazılığım odur ki, gündə bu uşağı turist toparır. Epilepsiya xəstəsi könüllü xidmətə gedibdir. Yani bunu nəzərə alaraq, yani bunu görməlidir. Orqan yox, obri yox, bubri yox. Amma bu uşağı günü gündən, yani sadəcə gəlib görsünlər. Həmkarımız var, həmkarımız dedi. Həmkarımız dedi kimi çox qazilərimiz var. Təmin olunmuyor, heç əlilliyi verilmir, müalicəsi olunmur. Siz niyə narazılıq edirsiniz? Narazılıq ona görə edirəm ki, yani bir günkü günü uşağın birinci qrupu olaraq, yani bir gündən uşaq 302 manat pensiyalı, birinci qrupu işlə təmin olunmalı yox. Yani baxımı yox. Maşın verilib mi oğlunuza? Maşını verilib. Maşını verilib, evi verilib. Ümumiyyətə 800-dən çox, 800-dən çox ay ərzində, 837 manat ay ərzində vəsait köçürülür bizim qazimizə. Bununla yanaşı maşınla təmin olunub, evlə təmin olunub. 2021-ci ildə yüksək texnologiyalı protezlə təmin olunub. 2024-cü ilində bu yaxınlarda özünüz şəxsən gəlib etibarnamə ilə oğlunuz da gəlmişdir, değil mi? Bu yerdə də bu yaxınlarda BRM-də müalicə fevral ayında. Müalicəsini olunub, ona sözüm yox. Növbəti dəfədə protezlə təmin olunub, ikinci dəfə protez, yüksək texnologiyalı protezlə təmin olunub. İki dəfə də araba verilib, həm qapalı məkan üçün, həm də açıq məkan üçün araba ilə təmin olunub. Ay başımıza dönümüzün. Yani sadəcə gene də izah edirəm mən. Yani mən bunu gene də işıqlandıracağım. Prezident aparatına kimə də gedib çıxacağım mən. Ay başımıza dönüm yani. Mən bir günləri ölüb getsəm bu uşağın 302 manatla və onun yani siz elə deyirsiniz ki evlə təmin ol. Ay evini də qaytarıb verirəm. Maşını da qaytarıb verirəm. Yani sadəcə onda mənim uşağımın sağlamlığını qaytarıb verirəm. Ya sağlamlığınız deyəndəki də görürsünüz, deyirsiniz ki, evlə təmin olun, maşınla təmin olun. Bu qədər oğlumuz şəhid olub. Bir dəqiqə, bu qədər bizim qazilərimiz var.
qazilərimizin əksəriyyətinə sizə verilən o şeylə heç biri verilmir. Siz niyə bu qədər narazılıq edirsiniz ki? Narazılıq deyəndə gəlsinlər, onda bir uşağa bir baxsınlar da. Yəni, işlə təmin olunmağı yoxdur. Sadəcə deyirəm, heç olmasa məni təmin edin işlə. Ön çağımın qayıtsın, özünü göstərin. Yəni, mən nə deyirəm? Görürsünüz, ələsinə fikirləşirsiniz, siz yəni bələsinə. Siz özünüz işlə təmin olunmaq. Yaxşı, gəl, gəl içəri. Əgər işlə təmin olunsa, mən dünə də deyirəm, dünə sizə də deyirdim mən. Yəni, sadəcə bir gündə... Bir daha soyadı o deyir. Bir daha deyirəm, olsun da soyadımı deyim, bəyər ver dedim, Zəfər o, Bağlıq, Bəsir o. Bəyər ver dedim. Hal-hazırda gördünüz ki, vətəndaş gəlib, oğlu naxil kimi hərbidə olub, sonra Qarabağ döyüşlərində iştirak edib, dedi kimi Füzuli istiqamətində. Ona birinci qrupa əlillik verilir, 300 manatdan yuxarı, 302 manatdır pensiya kəsilir, pensiyadan narazılığı var, 500 manatda pensiya. Prezident təqaüt alır, buna ev verilir, maşın verilir, adam bundan etiraz edir, narazılıq edir, gəlib ki, bu pul oğluma verilən pul azdır, daha çox istəyirəm. Dəyəri siz xalqımızındır, siz özünüz dəyərləndirin, bizim Qarabağ döyüşündə o qədər oğlanlarımız qazi olub, şəhid olub, nə qədər oğlanlarımıza hələ heç əlilliyi verilməyib, onların pensiyanı təmin olunur, müalicəsi olunur, onlar heç... Gerçəkdən, onlara dəstək olmaq lazımdır, onlara yardım olmaq lazımdır. Biz media olaraq müraciət eləmişdik, gəldik, çəkdik və bunu sizin diqqətinizə çatdırırıq. Artıq dəyəri siz verin. Sağ olun, sağlıqla qalın.